Herkese salam. Yeniden hamı fəslə elədi, ümid eləyirəm. Biz isə davam eləyirik əfsanəvi döyüşlərə. Gedirik Odin axtarmağa. Qız kimdir? Salam, Truth Thors Dotur. Thors Dotur arkadaşım. Yəni Thorun qızı da, yəni Thors Dotur. Aha. Nəysə, videonun sponsoruna xəbəriniz var. Məlum məsələ. Gör neçə bölüm biridəyik. Deməyə ehtiyac yoxdur təkrar. Truth, iyi dövüşürsən. Babam öyrətdi. Orası kəsindir. Şey, sağ ol, kusura baxma o. Bilirəm. Arkana diqqət. Buna bax, hamımız bir yerdə döyüşür. Mən sizə demişdim bizim tərəfimizdə olacaq sonda. Ətrafına bax. Kimin sayəsində day bilmirəm, o bizim tərəfimizdədir yəni. Nə qəşəkdir lo. Gördünüz başına tır qopardı. Bir dənə daha, siz kimə vurursunuz, Bir dənə də belə. Bir dənə də belə. Bir dənə də belə fırtına. Baba arxanda. Nə olur, Ragnarok bizə yardım etməyəcək miydi? Yaratığın bir yanı eski, küsurlu və amacına hizmət edəmiyor. Ayda, Ragnarok yarım çıxdı deyə. Tam hizmetine, tam işini görə bilmir de, yarımçıq görür işini. Ona göre bize kömək eləyə bilmir. Burada iki variant var, ya arvadı gələcək, soldan bir frost gəlir. Aha, bu nədir, hardan gəldi? Burada iki variant var, ya arvadı gələcək şeyin, sürtürün. Ya da ki, sürtürsüz arvadını olmadan eləyəcək. Dur, Sindir arda. Üstünə düşəni yaptı, sıra bizdə. Bu belə. Sürtür deməli işini görə bilmir. Elə bil elədiyimiz hər şey boşa getdi də yəni. Çox iyi. Çünki nə eləmiş isə yəni hamısı dağıldı. Elflərin ordusu dağıldı, Helf qapısı dağıldı. Bir dənə Jotunheim gəldi yaxşı. İlanla Fenrir. Oh, bu hardan vurdu? Hə, vəsio. Qəşək. Getdik. Sonra davam. Mən gedirəm Odin'in peçin odun qoymağa ya. Məqsəd odur yani. Ali məqsədim odur. Mən öyle belə peçin odun qoyaq necə deyirlər. Bu da belə. Dodur viverin. Mən sən indən peçin odun qoymuşam. Dodur viverin. Epik. Çox epik. Hətta heç rey verməyi belə. Yəni danışmağı belə unuduram bu dəqiqə səhnəyə baxaraq. Ayda, səhv elədim. Az qala rolik işlədir, deyim. Dikkat et, qardaşım. Bifrost kestim. Bifrostun içinə pop. Bifrost sayan gəldi. Hər yerə sən canım. Nova ejdaha qalıb şeyin altına. Getdun. Ala deyən öfkəni doldurmalıydım. Ayda, nəyisi getdi. Getduq. Aha, buna bax. Dağılır, şeyə görə. Qapını dağıtdıq deyə. Aha, qırmızı sarı ilə səhv saldım. Nətər gedirik. Məzələn, sən gümüş yığma vaxtıdır. Mən deyilə biləm zanzatdır. Getdi. Dalınca bir daş. Görəsən biz o yan bölümləri zad elədik də. Quzğunları zad azad elədik. Görəsən o Odin'in gücünə necəsə təsiri olacaq. Yoxsa elə heç nə. Nəsə yəni əlaqəsi olacaq hekayə ilə ki. Biz bunları neçə dəfə öldürdü deyə gör. Döyüşçü olasan dəfələrlə əlindən öləsən də babşam. Kratosun əlindən. Bu da belə. Ay sən nə varsa? Oo! Skiafa du felara du. Burdan sonra hara? Yoxsa bu tərəf? Ya aşağı? Hara amıx? Amıxlar. Hə, gördüm. Aha, nəsə gəlir. Təsəsən Heimdall gəlir burada. Büyük köşk. Ora getməliyik. Nə oldu? O, Sürtür peçin odun qoydu bunların.
Kulaq asmamışdı amma ha. Daha böyük sorunlarımız ola bilər. Ona bax. Jormungandr, keçmişə getdi. Qardaşın yanına dön. Ragnarok'u durdurmalısınız. Bu kavga benim. Amma əgər Atreus ilə Maskeyla və arkana baxma. Oğlum da mən də sənə güvənirik. Kızımdan uzaq dur. Qəşəy, baba yapma. Dava, qəşəy. Nəhayət bundan adalaşırıq. Sən və oğlum bəs elədiniz day. Yetdiniz də, yüce bəs də yəni. Ala bəs də, bəlkə dalaşmayaq, bəlkə oturaq içək. Artıq oyun moyun yox. Bu kəs sənin qəbərtmə iznimlə çıxdı. İcazə, səni öldürəcəm də qalaç bir dəfə. Mən burnum qaşım. Aha! Gerekiyorsa nə deyir, nəysə, nədir. Ha, Atreyn şey yoxdur axı. Arada şey basıram, elə biləm Atreyn gələcək. Sonra da... Söhbət bitdi. Savaş və öl. Sənə işlənməz. Ama mən də ata bilirəm, bax. Mən də belə bir şey deyə bilirəm, bax. Hələ buna bax, hələ buna bax, buna bax. Aa, farklı bir yol, hepiniz öləcəksiniz. Dayan. Bifrost fırtınasına düşmədi bu. Ay da düşmədi. Oha, oha, oha. Döşə, Thor, bir kərəyini düşün, ailən dağılır. Bəsdir. Oo, belə şey yox idi. Məni tanıyormuş ayağa yapma deyir. Elə gəlcə məni tanıyırsan. Oha, batırdıq bir dəfən. Məncə bu qılınclar da ona yara buraxar. Çünki bu başqa dünyanın qılınclarıdır. Yox, asla mən yurduma gəlib yapdığına bax. Həm də ailəmə. Bu nəsə əsəbidir, çox əsəbidir. Deyir, qızımıza da hücum edirsən. Halbuki eləməmişik. Aha. Aha, aha, bu nəsə çox əsəbidir. Çox çivə. Oha. Aha, L1, ayda səhv düyməm bastım. Öfkənə hakim ol, qardaşım, bilirəm. Nəsə, bunu deyəsən öldürməməyə çalışacaq, hə? Böyle başa çıxır. Sonumuz gəldiysə ilk sən öləsən, deyir. Sonra da vələdin, vələdin. Yazıq atır elə, pastaya nə vələd deyə durub qalır. Aha! Burası soq. Burası soq deyil, başqa söhbətdir. Aa, epik səhnə deyimsə. Bugün birimiz öləcək. Aha, nizəni soxduq. Bir dənə. İki dənə. Aha, Jane nizə ilə dalaşırıq. O, mən olmayacam, deyir. Bir, iki, üç, dörd, beş, altı. Tro, Trudun bunu istəməz. Onun ağzını adına alma, demə. Nəysə, heç oxumadım, cəməlli. Adını çəkmə, deyə borçam. Aha, bana mən də ata bilirəm, bax. Loki ortaya çıxana dək hər şey yaxşıydı. Deyir, az qalsın ki, məni razı salmışdı. Nəyə? Loki deyir. Bir şey dəyişəcəyinə inanmışdım. Ay kişi, dəyişəcək də yenə. Ay da alınmadı. Nəysə, çox uzaqda elədim. Thor, dinlə məni. Laflarına qarnım yox, tox. Bəlkə bunun yumruğundan döyməyə çalışaq, nəsə dəyişər. Odin səni, sus. Ay, Odin səni kullanır da, nə amma, kullanır Odin səni. Davay, bir dənə. Belə, öldürmə də, nə olar Thor'u bircə. Oha, bir dəfən də donmuş yıldırım. Yox, yox. Aa, ona eyni anda doğrurlar, ikisi də. Vura bilmirlər bir-birini, görürsünüz? Aa, batırdı bir dənə qarnına. Aha, əlini soxduq.
Всё, qurtardı. Nə bekliyorsun lan? Öldürmə, öldürmə Kratos, qızın. Oğlumu arkadaş. Ona bir şey yaparsan. Heç vaxt eləmərəm. Tüklərim biz-biz olur bu dəqiqə bu səhniyə. Bir-birini deməli öldürməyəcəklər. Yaptıqlarımın farkında mısın? Yaptıqlarımın. Ha, mənim elədiklərim, bəli. Önəmli olan şimdi nə yapacağın. Thor öz günahını bilir, deyə gör, bilirsən də mən nələr eləmişəm. Biz dəyişəməyiz. Yakıb yıxarız. Yo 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 Thor, yox, yox, yox. Yakıb yıxmarıq, gözlə. Artıq yakıb yıxmaq yoxdur. Yıxmaq yox deyil. Çocuqlarımız için daha iyi olmalıyıq. Biz daha yaxşı olmalıyıq. Aha, Thor'un başına nəsə şey elədi. Thor deyəsən istəmədən eləyib bu bütün hər şeyi. Çünki deyir, bilirsən mən nələr eləmişəm. Ya belə peşmanlıqla deyir o sözü. Yəqin Odin elətdir. Razılaşdılar. Niyə ölmədi bu? Danışırsınız? Kim dedi sənə? Sən danışmamalısan. Sən düşünməməlisən. Mən deyirəm səni öldürürsən. Bunun nəsi zor lan? Vur başına daha şeyi. Toku. Baltayla. Sif düz deyirmiş. Sən haqqında. Bir türlü inanmaq istəmədim. Nə bu şimdi? Mən sənin atanam. Al şu çəkici öldür dediyimi öldür. Xiyar sənə sən. Burda nə olar çəkicdən başımdan? Yox. Ayda! Bunu istəmədim. Məni məcbur bıraxdın. Yox! Trud! Onların suçu. Bunu bizə, ailəmizə onlar yaptı. Amıq sənəsən! Öldürdü Thor'u! Thor yox oldu! Baltası qaldı! Thor öldü! Pedaras! Cındır! Öz torunu nə? Nədən? Xiyarsan sən? Vaxtı dayandır. Bu ancaq, bu cındır ancaq belə döyəsən. Topraqlarımıza gəlirsən deyir. Oha, oha, bu full gücün işlədir. Kavqayı sən başlattın, yox, yox. Bu məsələ səndən çox öncə başlamışdı, deyir. Vebasın tanrı katili. İstədiyim buydu, deyilmi? Adıyan, amın ağardı, ala. Yarı cana qədər gətirdik, düzdür. Bəsdir, deyir. Dayan, ara getdi cındır. Amın, xardasan. Oha. Görmədim onu. Onu görmədim, bax. Aha, aha, amıqsan sən. Yox deyir, nə, hayır. Sənin bu qılınçlarından öldürüm, sən də bax. Aha, mən, ay, qalxan tutmalıydım. Bir dənə də belə. Ay da, bütün şeyi torna işlətdim. Aa, dən, İsfəndiyar zad nədə, ala? Bönk. Vur, iki, Glating Bar, ala, sox çivə də, bu Glating Bar zad nədir? Ona bax. Aha, Odin böyle bilə bilkəməz deyir. Aha, bunu ağarım mən indi. Aha, olmur axı qaçmaq. Aha. Oxları dəyişirəm. Dəyiş. Dəyiş, bala, dəyiş.
Aha, ayda şey oldu. Ay, inana bilmirəm Odin deyir. Ayda, elə moment toplanmalıyam ki havada olum o moment, ha? Aha. Aha! Dayan, bir dənə canımız var şey eləmək. Bir dənə canımız var. Ayda, bu şey almır. Can yoxdur eləm, hala. Ayda, can yoxdur. Aha! Greeting bara, dayan, soğ çivə görüm. Aha! Halda, dayan, nə oldu? Cındırın büyülərinə bax, arvad büyüləri. Bunlara mı bel bağladınız yəni? Planınız bəyənkindən iyi mi sandınız? Blokladala bizi. Umarım istədiyiniz olmuşdur. Aha! Freya. Hənüz deyil. Bu onun şeydi, zəif yeridir, bax, özünə astığı şey. Tilsimi. Bağlama büyüsündən tək sən mi anlarsın sandın? Keçib gedən onca qış boyunca son nəfəsini verməni izlərkən sana söyləyəcəklərimi düşündüm. Nəsə pox çıxadacaq Odin, ehtiyatlı ol. Durdum ama fark ettim ki bilmən gərəkən tək bir şey var. Allah toru öldür deyə cındır. Artık benim üstümde hükmün yoktu. Daha. Güzel Frigim. Kanatların sana ne kadar yakıştığını unutmuşum. Aha. Boğur onu. Canım, erim. Hep bilik arkasına kaçtım. Şimdi sana her şeyini kaybetmek ne demekmiş öğreteceğim. Kraliçənin önündə əyil. Sən həb sevdin bilirsən. Amıq. Cındır. Sən kimsəyi sevmədin. Cındıra bax. Elədiyi söhbətə bax. Oğraşa bax. Maska. Maska yanır. Baba? Freya? Freya. O yırtıq. Və maska. Cındır Odin'a bax, başardın Loki. Yo yo, hayır, artıq savaşmaq yox. Heç birinin önəmi qalmadı. Böyük an gəldi. Groa səni məndən gizləməyə çalışdı, amma bacarmadı. Sən Jotnar'ın kəhrəmanısan. Sadə sən maskeyi takip yaratılışın, həm yaşam və ölümün gizlərini açığa çıxara biləsən. Məncə qır maskanı. Artıq şübhə kafa qarşılığı yox. Cındıra bax, baş qatır. Sən bunun üçün doğuldun. Maskeyi tax, Loki. Hadi, sorunu sor. Odin'i nətər öldürmək olar zaten. Seçim sənin, oğul. Sənə güvənirəm tam. Demə ki, mənə verəcək seçimi, nə olar eləmə. Bu dəqiqə heç nə seçə bilmərəm. Yox, yox! Qırdı maskanı kişi kimi. Niyə? Niyə elədin onu? Niyə bunu elədin? Bir hiç olmaq mı istəyirsən? Əsəbləşdi Odin'a bax. Odin əsəbləşdi. Amıq. Nə qoydun peçinə? Nə qoydun peçinə? Ayda, bu da onda. Aha, gücləndirdi çomağını. Elə olsun. Aha, şeyi də götürür, buna bax. Aa, götür lan bunu da. Aha, aha. Alınmadı.
şeyin Bifrost fırtınasına sokmak istedim, alınmadım. Girdiği qırağındadır biraz, çok o değil de yani. Bu da belə. Məni unutma, yücə baba Fingo nə? Brok. Aha, buna bax, xiyara bax, sən sən indi qamçız ad oldu, indi şey oldu da, sən gücləşdin də elə. Gör sən qamçız ad oldun, sən kişi oldun da elə. Öz oğlunu öldürdü, ne amıq. Nədən ötürü özdə bilinmir. Ayda deyən vaxtı deyil, vaxtı deyil, davay R3. 1, 2, ayda nizəni soxdu, uff. Bifrost fırtınası varsa, aynen vaxtı deyil. Başa düşmürsən, Rod. Yox. Qəşək, ikincisi də öldü, yox. Aa, nağar dala. Büyük dətti cındır kitabdan. Aha, büyülərə bak, şey, öz büyülərini işlətmir. Tək istədiyim cavab dedir, hə? Amıqsa cavab verəcəm gözdə. Sağ. Maman necədir, qaqaş? Cavab belədi. Sual idi əslində, o neysə. Çox fikir verməyin də danışığıma. Bu dəqiqə həyəcandan bilmirəm nə danışım. Aha, aha, cındırı saldıq Bifrost fırtınasına. Düşünə düşən yapsaydım bunların heç biri olmazdı. Sox çivə görüm. Aha, bu neçəyə düşdü də, indi bu kişidir. Cavab ver görüm, boşuna mıydı hər şey? Aha, peçin odun qoydum sən ona görə, hə? Ancaq belə. Mən özümdən şeyi səhv elədim. Sox çivaya görüm glitting zad. Ermənindən də danışır hələ. Oxlarını işlət. Davay davay. 1 2 Hayda buna çatmır. Desam vaxtı deyil ama yenə də işlətdim. A bu bununla. Aha, aha, aha. Bu bir, iki, ikinci gözünde çıxar. Ayda, ne var? Ay, yox, eləmə. Bir. Aha. Zəhləm girdi quick time'lardan, no eləyirəm. Buna bak, fikir verin. Üç dənəsi bir dənə Odin'i çırpır. Arvadı, Atrey, bir də Kratos. Şansımız vardı, Loki. Cavablarını alabilirdim. Həqiqəti öyrənebilirdim. O şansı məndən aldın. Hər şeyi iyiləşdirə bilirdim. 9 diyarı daha yaxşı eləyə bilərdik. Məsələ nə diyarlar da nə də mən. Sən kendini düşündün, hər şeyi mahv etdin. Yurdumu, ailəmi, krallığımı. Sənin suçun, sən, bunu sən seçdin. Öz oğlunu öldürdün, mən seçmədim, seçim şansım çoxdur. Hər zaman vardı. İndi belə var deyəcək, hə? Durman şart. Daha yaxşı ola bilərsən. Yapa bilmərəm. Ötəsini bilməliyəm. Asla durma. Xiyarsan ona niyə yaxın durmusan elə? Vuracaq axı bir dəqiqə. Niyə bunu dedin ki? Sofna. Ruhunu aldı. Ruhunu aldı Odin'in. Sofna. Ruhunu aldı Odin'in. Qucağındakı Kratos değilmiş. Qucağındakı Odin'iymiş. Kehanətdə. Ruhunu Şarika koydu. Öldürmədilər Odin'i. Onu nə yapacağız şimdi? Ver sürtür yesin. Yaşamla ölüm kararlarına karışmayacağıma yemin etdim. Sən seç, ya öləcək ya qalacaq özün bilərsən.
Bu anı uzun süre bekledim ama şimdi. Kendimi bulmam için. Buna ihtiyacı yoktu. Bu deliliğe son verin. Önemli olan bu. Ne, ne oldu? Kırdı, öldürdü Sindri. Kısasını aldı. Bunu yapacağız. Sindri'ye bak, başa baş harap olup. Gözlerine bakın. Quduz olup. Vso, yok oldu, öldürdü Odin. Kişi kimi Odin'i öldürdü de Sindri. Hiç gözlemliyor, Ragnarok geldi. Aha, kılıncı soktu. Aha. Ragnarok tam fərqli baş verdi da kehanetten. Anı tür yoxdur. Tür ordunu daşımadı, aparmadı, getmə zamanı. Ragnarok tam Angerboda çıxış mı lazım? Ha, bizim Fenrir, nasıl? Dev iş, dev işi. Benimle gelin, davay tez olun. Geldi ana Freyr, Freya. Yngwie. Not. Getməlisən. Yox, qurban verəcəyiz nə. Freya, davay. O xatanını da götürdü xiyar. Aa, nə oldu? Nə oldu la? Atreus, qucağına alıb bizi. Pov, you are Atreus. Korkma, Feydir. Nə olursa olsun, hep yanındayım. Ama bu yol senin. Var git yoluna ve sonunda olman gereken yere var. Ana. Eğir, yaşayırsan. Oyan Atreus. Oyan. Valkürlerden biri. Neyse ki aramıza döndün. Salam. Babam ardadı. Buralarda bir yerde. Seni gördüğüne sevinecek. Tamamıyla kehaneti altından üstünden çevirdik, değiştik de yani. Odin'i öldürmedik. Qucaqda sen demin Kratos demiş, Odin imiş orada. Ragnarok geldi ama tam istediği kimi, yani kehanette yazılan kimi yok. Divler birleşmedi. Bir ayrıca dev yarımçıq elədi işini. No elədi yani. Hel'in ordusu gelmedi, tür gelmedi. Ragnarok, kızıl trofi verdi mənə, kızıl naliyyat. PlayStation. Diyarların savaşı, babanı bul. Uyda, Kratos da sağ. Hızlardayıq. Başa düştüm. Pso bitti. Odin'in, yox, Odin'i öldürdü, biz öldürmedi. Burası Sindri öldürdü. İndi yadıma düştü. Anne, kaç sonu, yaxşıyam. Şşt. Loki. İkiniz de hayatta olmasına o kadar sevindim ki. Necə, hiç bilmirsiniz necə sevindim. Çok üzgünüm. Thor, denedi. O yox, cəhd elədi. Hakikaten. Keşke elimden fazlası gelseydi. Gedən geri gəlməz ama Odin artık olmadığını bilmek belki yüreğinizde bir parça su səpər. Kesinlikle səpdi. Loki. Bir devlə omuz omuza çarpışmak şərəf idi. Bunu bil. Midgard'da mı qalasın? Bir sürə. Sonra bulmam gereken bir şey var. Ben de Hedvilsin'in kalan Asgardlıları Vanaheim'e taşımasına, orayı yeniden kurmasına kömək edeceğim. Umarım hem de onlar senin için taze bir başlangıç olar, deyir ora. Sen de Trud da umarım aradığınızı taparsınız. Ben size deyim, Trud ne axtaracaq? Atasının baltasını. Bol şans. Görüşürüz Loki. Yaxşı özünün, yaxşı özünün, yaxşı bak. Neyse, mən Sif haqqında səhv fikirdəymişim. Elə bilirdim, Sif pisdi, cındırın yekasını. O Sif də qəşəng imiş, mərd imiş. Savaşda silahlarına bir şey oldu, çox bir şey yox. Bəlkə birkaç sentik.
Sonra bir baxarıq. Baxdırarıq. Yox da ehtiyac yoxdur. Saçmalama, bir cəngavər kadının alətlərinə qızıl-qızıl olması gerekir. Valkür demir, görsən cəngavər kadın deyir. Freya'nın dediği adı verir. Ayda Freyr öldü deyə bir dənə. Nə, nə ha? Hugin qurtulmuş, aferin ona. Hugin Munin, iki dənə daxı. Biri sağ qalıb deyir. Amma nəsə xoşuma gəlmadı Hugin'in qurtulmağı. Ana bu, ma. Bunlar Odin'in tatuları idi. Bəlkə Odin, nə bilim. Bəlkə Odin'in ruhudur bu. Heç şey deyil, öldürdüyümüz Hugin'in ruhuymuş. Kim bilir? Odin'dan hər şey çıxar. No Hugin də bizi teleport eləyən. Sağ qalıb. Bəlkə yaxşıdır, kim bilir? Arada mırtlaşı verirdi, bizlə danışırdı. Bir də bu odunların buranın çadırdan götürür. Şey oldur. Loki, salam. Nəsə ki, kafana aldığın dərbə məni unutturmamış. Kafana dərbə aldın mı? Bəlkə də səhv görmüşəm deyir. Hə, nəysə. Səni gördüyümdə cidden sevindim deyir. Səni görmək də gözəl. Deyəsən başın qarışıqdır. Hə, insanlara yardım etmək gözəldir deyir. Hər kəs yatağı ayarlayırıq. Arkadaşın kurtları avlanmaya yardım edir. Arkadaşın. Bu gidişlə hər kəsin karnını doyura biləcəyiz. Hadi ya. Hə, öyle. Hər şey üçün sağ ol. Sən və dostların olması burada olamazdıq. Doğrudur, amma kəşkə daha fazla insanı çıxara bilsəydik. Loki, iyi iş çıxartdın. Sağ ol, shoulder. Özünə yaxşı bax, sən də. Hə, məni tanıyırsan da. Nəsə, bu deyəsən Midgard'da nəsə böyük bir rol oynayacaq gələcəkdə. Fazla bataniya bulanınız var mı? Qar əriyir, Fimbulwinter bitir. Baxın, istiləşmə. Mən əl indi fikir verirəm. Salam mələk. Ya işte orada. Delikanlı için fon deyib. Skull. Söz səndə. Skull. Sizinlə və Freyrin fədakarlığı olmasaydı burada olamazdıq. Bu şeydi o Nigger donuz. Ya yox o itdi. Biz də Freyr hekayelerimizi paylaşırdıq. Hə düz. Nerede kalmıştım? Tanıştığımızda bir savaşçı, usta, bir stratejist. Doğuştan bir lider bekliyordum. Efsaneyi almış, yürümüş ama bambaşka bir adamla karşılaştım. Yine de dostluğumu kazandı. Güce gönüllü biriydi. Yaxşı ki olmasının da payı vardı bence. Orası doğru. Sana yakınlığı da unutmayalım. Kesin artık. Yine de zırlatacaksınız beni. Ağlatacaksınız beni deyil. Affedersiniz. Babam aktarmalıyım. Dikkat elə kendine. Gidək, canavar səsi eşidirəm. İlan sağ, canavar sağ. Hamı sağ, nə əcəb. Uyandığını görmək çox gözəl. Freya, kəndi seçimiydi. Mən qarışa bilməzdim, ala bilməzdim o seçimini ona. Hamımızı xilas edədi. Onu heç vaxt unutmayacağım. Ailəm dediklərimi məndən bir-bir kopardılar. Amma kəndimə yeni bir ailə buldum. Bilir misin, annen haklıymış. Yayın artık sana tam oturur. Yaman savaşçısın ama daha da önemlisi pırlanta gibi yüreğin var. Güzel yüreğin var deyir kısaca. Hiçbir şey bunu değiştiremedi. Karşımdaki delikanlıya gurur duyuyorum Atreus. Teşekkürler. Her şey için. Babamı tapmalıyım. Bence de. Oh, Mimir'dan şey. Atreus! Yüreğimizi ağzımıza getirdin. Sen de görmek güzel Mimir. Sana teşekkür etmek istiyorum, bak. Yaşayan ağıllı adamdan başka ne gözlüyordun? Sadece ağıllı olduğundan değil. Beni dinledin, bana ağıl verdin. Bir nevi benim ikinci babam oldum bir növ. Hayır, evet. Mən istəyirəm, biləsən istəyirəm. Sənə çox minnətdaram. Mən də səni sevirəm, küçük qardaşım. Görüşürüm, Mimir. Sən görmək gözəl, Atreus. Sən də Hildisvini. Donuza oxşur elə özdə. Bildiyin, Aizirlə Vanaheyminə gidiyormuşsun. Doğru duymuşsun. Bir gün Vanir və Aizirin barış içində yaşayacağı aklıma gəlməzdi. Qalan Aizirləri yığıb Vanirə aparırlar ki, orada yenidən qursunlar həyatı. Onlara kapılarımız açtık ama hemen Angerboda. Burası güzel, değil mi? Gürültü yok, huzurlu.
Bugün iyi iş çıxardın oğlum, aferin sənə. Kime deyir ola bu canavarla? Neşe ilə solur. Bəlkə sənə ödül maması buluruz. Evet, sıra məndə. Kimmiş gələn? Evet, tanıyırıq. Ala Fenrir də sağdı can, buna bax. Bir gün səni şaşırtacağım deyir. Şaşırttın belə. Can. Çok güzel sonluğu var ya, böyle başa düşürüm. Emin ellerdesin. Ben böyle sonluk gözlemirdim. Güzel sonluktu hakikaten. Öp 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 davay. Bizi kurtardığın için çok sağ ol. Sonunu mən yazarsam daha iyi olacağına karar verdim. Kainat söhbətidir də, görürsünüz. Kainatda yox idi, kız depresiyadaydı. Ama özü gördü, geldi, iştirak elədi. Babana söylemedin, değil mi? Neyi? Yapma. Dev rüyalarını. Görmüştün ya. Görmüştüm ya. Ne anlayıram. Ne dev rüyaları? Söylemedikçe içimi gəmirir ama nasıl söyleyeyim bilmirəm. Hansı dev rüyalar, ne deyir bu? Yadımdan çıxıb mənim. Mənimlə gəl. Göstermek istediğim bir şey var. İkinizə də. Atası geldi. Ay. Qucaqlaşın. Rahatsız olmayın. Atasına bak, istemirim, mani olsun. Seninle de ala geldi. Uyda. Atreus. İyi olduğuna sevindim. Ben de senin iyi olduğuna. Ha, gidip görün ne göster. Hey, hekayenin sonunda ne olur? Ne? Ragnarok'tan önce. Uykularsam sonra devam edecektin. Yadından çıkıp üzerine. Ölüm geldiğinde yaşlı adam onun niye çağırdığını sormuş. Ölümü karşısında görmeyi adamın tekrar düşünmesine sebep olmuş. Yola devam edebilmesi için ölümden kütükleri sırtlamasına yardım etmesini istemiş. Ki devam edebilsin yolunu deyir. Ölmeye hazır değilmiş. Yaşamak istemiş. Şurada yoğun bir duman var. Asgard düştüğünde parçaları tüm diyarlara yayıldı galiba. Asgard'ın parçaları bütün dünyalara dağıldı. Yakınlarda hala inherler olabilir ama sizi buraya bunun için getirmedim. Təxminim var bir tane. Burada nesə var, kimsə var, tür var hə? Türdü hə? Eşmişəm ki tür çıxmalıdır çünkü ortaya hardasa. O, gizli kehanet. Gizli kitap. Bu nədi belə? Bu nədi belə? Mother? Ana. Jotunheim'daki məbədin o təhrib... Jotunheim'daki məbədimi o təhrib etmiş. Kədərimizi bilməliyəlim deyə. Sayəsində kendi yolumuzu çizdik. Səni korumaq için kendi halkına. Halkımıza karşı gəlmiş. Hamısı açılmır. Üzgünüm. Aa, deməli səhv imiş kehanet başdan ayağa ki təhrif olunmuş. Baba, bir şey söyləməliyəm.
Anası deməli hər şeyi alt üst gizlədibmiş. Yaşayan başqa devlər var və onları bulmam lazım. Nəyə gedəcəyimi biliyorum, amma bu mənim məsələm. Mənim məsuliyyətim. Tək eləməliyəm. İstəməsəm də tək başıma yapmam şart. Məcburam. İzaha çətin. Qorxur musun bəs? Qorxudur səni bu? Hə. O zaman yapman lazım. Qorxduğun şey eləməlisən həmişə. Qorxuna şey eləmək üçün. Qalib gəlmək üçün. Öyrətdiyin kimi, hə. Hələ həyatdaysaq seçimlərin sayəsində. Güvəndiklərin, dostum dediklərin sayəsində. Oğlum. Artıq hazırsan. Ayda, sözümü unutma. Ayda, nə tərdə kəhanəti şey eləyiblər. Saxtalaşdırıb qadın. Ki biz öz yolumuzu çizək. Loki gedir. Atreus. Qalır. Meymun kim elədi o? Sezar kim? Ayda. Bu da son da yani. Bu da son. Oğlan başı girib zirehinə düzdü onun. No fikir verməyin siz. Hər kəs sənə əmanət. Nəsə danışırlar, hə? Ata da baxır ona fəxrlə. Oğlum qız tutub. Ha, kəhanətə bax, sən canı. Temaya bax, sözüm qalmadı. Sən çox mutlu sondu, ölümlərə baxmayaraq. Nə ola biləcək ən mutlu sondu da, belə deyim. Məncə. Arxada da nəsə var, ha? Aha, arxadakına baxmamışdıq. Bu nədir bəs? Başdan ayağa hər şey. Thor'la şeyin davası Kratos'un. İnsanlar sitayiş eləməyə başladı Kratos'a. Özü xalqların hamısı. Heykəl zad qoyurlar, sitayiş eləyirlər. Tanrı kimi hörmət qazandı Kratos. Nəhayət ona sitayiş eləyənlər. Onu sevən insanlar tapıldı. Kratos'un üzündəki təcrübə baxın. Axı Kratos'un xalqı yoxdur. Odin'in sözləri yadınızdadır. Ona heç kim şey eləmir, sevmir, sitayiş eləmir. Amma bu qələbədən sonra, hamını azad eləyəndən sonra sevilən bir savaş tanrısı olacaq. Kratos. Kratos.
Orada nə gördün qardaşım? Ağlayır denən Kratos hə? Asla hayal etmədiyim bir yol. Heç vaxt təsəvvür eləmədiyim bir yol deyir, gördüm. Bəs indi? Cinnətkarı öldürmək lazımdır. Bir də onların kralını. Yapacaq çox iş. Onlaracaq çox şey var. Mənə qatılarsan? Hə. Həll eləyərik. Bəlkə bununla evlənəsən, niyə də yox, bərabər. Elə bəlkə bununla evlənəsən, nə olacaq ki? Tüklərim biz-biz olub bu dəqiqə. Ayda. Necə möhtəşəm sonluqda, yəni hayal elə biləcəyin ən zor sonluq. Ən sülh məramlı son mu deyim burada sizə, nə deyim? Yəni ola biləcək ən zor sonluqdur məncə. Yəni ölümlər var idi, amma çox şey ölümlər deyil də, yəni. Naturhanı mənə də sual yaranır. Nə deyim, möhtəşəm oyun idi. Oyunun sponsoru Kral Games idi. Təşəkkür edirəm Kral Games'ə burada ki, ölkədə kimsə tapıldı oyunu sponsorluq eləyə biləcək və oyunu təşkil eləyəcək. Hansı ki, çox belə... Nəzakətli şəkildə mi deyim, yoxsa sözümü düz tapmadım. Nəsə, yəni oyunu təşkil elədi, sağ olsun Kral Games. Onun sayəsində bu möhtəşəm oyunu oynadıq. Axıra qədər sizlə bir yerdə oynadıq. Ardasa bir 30 neçə video çıxdı. Yəni bu oyunu görməkdə səbəbkar Kral Games-dir. Ona görə də sizdən istəyirəm ki, gedib abunə olasınız, like atasınız onların səhifəsinə Kral Games komandasının. Və tövsiyə edə bilərəm oradan oyunları almağınızı PlayStation üçün. Çox möhtəşəm oyundur. Və hətta yəni nə deyəcəm belə bilmirəm. Qatıq-qatıq danışıram bəlkə də. Sözləri zadı çaşdırıram. Nə dediyimi bilmirəm. Amma şokdayım da bu dəqiqə ki. Yəni... Wow, mən gözləyirdim sona qədər ki öləcək. Freya, qınadan konuşsaq biraz olarmı? Konuşmanın faydası olmaz, onu bulmanın olur. Amma Odin yeni Valkyr kraliçasını olaraq onu bir vani tanışasını... Sənin dostunu seçdi. Qına uzun zaman öncə Asqarda sadəqət yeminə yedincə dostluğumuz da bitdi. Nə oldu ki? Bir seçim yapdım. Qəbul eləmədi. Bax, o məndən nifrət eləyir. Başımıza bəla olacaq. O bizi bulmadan biz onu bulsaq iyi olmazmı? Gedik bulaq da yaxşı. Təzə Valkyr kraliçasını öldürməliyik, Freyanın dostu. Yox, şey hardadır? Tür. Öldürü onda belə çıxır ki, Odin Türü. Yəni, izi toz da yoxdur. Cındır Odin nətər rol oynamışdı. Mən inanmışdım ki, o Türü idi. Nə bilim, möhtəşəmdir də prosto oyun. Prosto super, bravo yəni. Şimdi koca oğlana içəliyim. Skal, bizim şərəfimizi içir. Oha. Nə deyim, möhtəşəm. Prosto möhtəşəm. Deməli, əlavə yan bölümlər var. Yan bölümləri də eləyəcək onda. Yəqin ki, bundan sonra 1-2 bölüm yan bölümlər olacaqdır ki, yan görəvlər də doğrusu ki, məsəl üçün, cinnətkarın ölümü, sonra orada 1-2 dənə çiçəyiz adı, yəqin özüm üçün toplayaram sonunu bilmək üçün. Yan bölümlə burada nə var görsünüz, son mücadilələr, bu heç, bu Muspelheimdədir, bunu oynayaram. 9 diyarın çiçəyi, krallara layiq cinnətkar söhbəti, diyarların savaşı, fisio da yəni qutardı. Atreus arkadaşan qrubu da bizə bir şey göstərəcəkmiş, fisio qutardı.
Şeyde Freya da var hala. Freya'nın zırhı, yazgı bozan tuniği. Gedek. Möhteşem. Oyunun minusları var ya sözsüz. Məsələn kameranın davranışı bəzən. Bir də ki şeydi. Can barının aşağıda olmağı məsəl üçün. Təşəkkürlər. Ha bunlar gedirlər. Bula bildiyimiz ərzağı da gətirdiniz. Yetməyəcəkdi deyir nə qədəmdə. Endişələnməyin. Əli ayağı tutan hər kəs ərzaqla çıxar. Azir və Vanir. Nəsə Azir Vanirlər birləşdilər, elflər birləşdilər. Yenidən müvəqqəti də olsa. Nəsə oyunun minusları var idi. Məsəl üçün gic-gic şeylərin danışığı, vaxtından əvvəl kömək eləmələri. General, Lady Freya, Mimir. Lady, zəngavar qadınlar. Blessa deyir. Qına denilən haini buldun mu sevgili Freya? Hənəz deyil, amma yaxındır. Nəsə bunu da gev tapacaq, yaxşı. Ok. Bir şey daha. Başın sağ olsun. Nə üçün? Ailən. Qardaşın için. Kurcalamaq istəməzdi qardaşım. Uzun zaman öncə idi. Yıxıntılara ömrülən anılar. Geridə bir şey qatılmasına şaşırdım, qalmasına. Kəşki mənə söyləsəydin, başa düşərdim o zaman. Həbsi geridə qaldı, Mimir. Yenə də sağ ol. Biz bunun əlavə görəvini keçdi yaxı. Gəldi, baş sağlığı verdi ailəsinə görə. Ailəsinin faciəvi sonuna görə. Gəl az, getdik. Həsə belə arada gizic kömək eləməyi bu köməkçilərin və kamera məncə ən böyük minuslardan biridir. Buglar var idi, bağışlanan idi. Çünki hər bir oyunda bug olar. Oyun real həyat deyil. Ragnarokun ardından Ragnarok sona erdi. Amma daha Kratos, Freya və Mimir yapacağı çox iş var. Diyarları düşmüş Asgard enkazlarını kəşf et. Muspelheim portasında hünərlərini sına. Amansız cinnətkar ruhlarına meydan oxu. Dost və müttəfiqlərinə iyiliklər yap. Serüvən, zorluqlar və gizəm davam edir. Ratatosqrad da diyarlar arası yolculuğuna yardım edəcək yeni Qdrasil toxumları ilə səni bekləyir. Diyarların savaşı tamamlandı. Diyarlarda yarım kalan işləri həll edə bilərik. Ya da Asqardın parçalarına baxarız. İki türlü də səninləyik, qardaşım. Asqardın ardından qalanlar. Ragnarok ardından. Vso, bizə bunu verdi, vso, qutardı. İyiliklər var. Enkazi. Başa düşdüm. Deməli, bunu bildik. Bunu bildik. Burada var enkari. Enkari nədir? Hə, bax bu məsəl üçün. Gördünüz? Gördünüz? Bəzi şeylər var, yarımçıq qalan. Məsələn, orada, orada. Vso, başa düşdüm. Toxumlar, burada bir dənə çiçək var bildiyimə görə, kəşf edilməmiş yazır orada onda. Linda, Svartalheim'dəki Reborn Tavernasının Brock'un anıma toplantısını yapacağını söylədi. Getmək istəyərim. Neyse, Brock'un ölümünə də, şeyinə də, yas yerinə də gedəcəyik. Nəsə, şahla, möhtəşəm oyun idi. Tüklərim biz-bizdi bu dəqiqə. Bilmirəm, nə reaksiya verim, çox möhtəşəm idi. Yəni, bir dənə sözünə möhtəşəm. Super idi. Düzdür, gözlədiyimiz sonluq deyildi. Heç kim gözləmirdi ki, belə rahat keçəcək. No, Fey hamımızı loxladı. Yəni, bəri başdan bütün kəhanəti saxta yazıbmış ki, öz yolumuzu çizək. Kəhanətin əvvəldən bilmək problem yaradır deməli. Nə deyim? Bir daha təşəkkür edirəm Kral Games-ə bu fürsəti yaratdığı üçün, sponsor olduğu üçün. Yəni, ölkədə sponsor tapmaq xüsusilə də oyun kanalı üçün mümkünsüz bir şeydir. Yəni, və o mümkünsüz olmayan şeylərdən birini mümkün eləyən də elə Kral Games idi. Tövsiyə edirəm PlayStation oyunları ala biləcəyiniz onlayn mağaza. Rəylərdə var. Videonun altında link var. Belə, bu seriyanı mənim kanalımda izlədiyiniz üçün bütün izləyicilərə təşəkkür eləyirəm. Çünki 50 dənə kanal var idi. Türk, Rus, İngiliz, o qədər kanallar var idi. Və onlara baxmayıb. Məndə baxmısınızsa, həqiqətən, qucaqlayıram sizi, hamınızı öpürəm. Təşəkkür eləyirəm bir daha. Ki, vaxt elədiniz və like elədiniz, rəy yazdınız, aktiv iştirak elədiniz. Ekranda gördüyünüz Kratos, yanındakı Freya, sizin üçün səsləndirən Septim və God of War Ragnarok seriyasını bitirdik. Sağ olun, görüşənə dək.